Salam əziz izləyicilər və Fikirli kanalının takipçiləri. Bugün sizlərə yenə maraqlı bir video ilə yenə qarşınızdayam. Bugün sizlərə gördüyünüz kimi əlimdə bir ədəd PlayStation 4 pultu və telefon var. PlayStation 4 pultunu telefona necə bağlayırıq və necə oyun oynamaq olar? Bu videoda hamısını öyrənəcəksiniz. Gördüyünüz kimi əlimdə bir ədəd telefon və smartphone telefon Android olacaq təbii ki. iOS-ları da olur amma mən Android üzərə göstərirəm. Dostlar, telefonunuzu aktiv edirsiniz və telefonunuzu açdıqda siz Bluetooth-unuzu açırsınız. Telefonunuzun Bluetooth-unu aktiv etdikdən sonra baxın bu şəkildə telefonunuzu Bluetooth-unu aktiv edirsiniz. Daha sonra PlayStation 4 pultunuzu əlinə aldıqda PlayStation logosunla və burada gördüyünüz gibi share butonu var. Baxın, kameranı yaxınlaşdıraq. Share butonuyla PlayStation logosunun eyni vaxtda düymələrini basırsınız. Basılı tutub saxlayırsınız. Baxın bu şəkildə. Basılı tutub saxladıqda gördüyünüz kimi PlayStation pultunun joystickin önündə gördüyünüz kimi işığı yanıb sönür. Baxın, kamerada düşür, düşmür bilmirəm. Yanıb söndükdə artıq aktiv olur və telefonunuzda wireless controller adında PlayStation'ınızı gördü. Bir kere üzərinə klik etdikdən sonra PlayStation 4 pultunuz artık telefonunuza koşulmuş olacak. Bakın bu şekilde. İndi isə gəlin biraz telefonumuzu pultla idare edelim. Baxaq görüm necə olur. Baxın, hal-hazırda mən pultla telefonu idarə edirəm, PlayStation 4-ün pultundan. İndi isə sizlərə birazdan oyun oynamağı göstərəcəm. Ola bilər ki, dostlar, bəzi oyunları oynamaq olmasın. Misal üçün, PUBG-ni yoxlamamışıq, PUBG ola bilər ki, oynamaq olar. Mən burada Minecraft-ı göstərəcəm sizlərə. Baxın, analog hərəkət etdirdikdə artıq telefonda da hərəkət edir. Bu, çox gözəl bir özəllikdir, PlayStation özəlliyidir. Sizlər üçün paylaşmaq istədim. Baxın, indi isə gəlin bir dənə oyun seçək və baxaq görək oyunda necə reaksiya verir və oyunu oynamaq olurmu PlayStation 4-ün pultundan. Mən tez bir şəkildə olmaq üçün oyuna girəcəm. Oyun açıldıqdan sonra dostlar, play, yəni bu Minecraft oyunudur. Yeni bir xəritə yaradırıq. Yəni mən bunları tamamilə pultla idarə edirəm. Baxın, gördüyünüz kimi uzaqdan. İndi kameraya da yaxınlaşdırıb pultu göstərəcəm sizə necə eləyirəmsə. Baxın. Biraz telefon ekranını kameranın fokuslandıraq, yaxınlaşdıraq. Baxın, gördüyünüz kimi X düyməsinə baxdı, OK deyir. Yəni analogla da oyunun menyularının içərisində gəzinə bilərsiniz. İndi isə sizlər üçün oyun oynayaq. Baxaq görüm pultla necə oyun oynamaq hissiyatı yaradır. Baxın, gördünüz kimi artık oyuna daxil olduq. Baxın. Yəni PlayStation'da necə olursa bu oyunu Minecraft olsun fərqi yoxdur. Eyni şeydir dostlar. Yəni eyni şeydir. Hərəkət etdirmək olsun, istər hansısa bir şeyə toxunmaq olsun. Videomuz bu qədər idi. Dostlar, xahiş edirəm kanalıma abunə olun və bəyənin ki, daha çox insan bu videodan faydalana bilsin.